istənilən halda, istənilən vəziyyətdə Azərbaycan dövləti ilk yerə, ilk məsələyə məhz Azərbaycan vətəndaşını qoyur. Və təsadüfü deyir ki, Cənab Prezident müşavirədə çıxışı zamanı da bildirdi ki, bunlar edilmiş, əldə edilmiş nailiyyətlərdir. Lakin sosial islahatlar dayanmamalıdır, davam etməlidir və 2023-cü ilin büdcəsinin hazırlandığını bildirdi. Bununla bağlı da hükumət öz tapşırığını verdi ki, sosial islahatlarla bağlı yeni təkliflər təqdim edilməlidir. Biz də həmkar qurumlarla birlikdə, hökumət daxilində bu müzakirələr aparıb, növbəti ildə növbəti sosial islahatların icra olunması üçün təkliflərimizi Cənab Prezidentə təqdim edəcəyik.